Bu gün Dövlət Təhlükəsizlik Xidmətinin Neftçala İcra Hakimiyyətinin binasında əməliyyat keçirib. Neftçala rayon İcra Hakimiyyətinin vəzifəli şəxsləri səlahiyyətlərindən qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib. Vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı cinayət əməllərinə yol vermələri ilə bağlı başlanılmış cinayət işi üzrə kompleks əməliyyat istintaq tədbirləri həyata keçirilir. Şübhəli şəxs qismində tutularaq cinayət məsuliyyətinə cəlb edilən şəxslər barədə ictimaiyyətə geniş məlumat veriləcəyi bildirilib. Bundan əlavə Neftçala rayon səhiyyəsinin baş həkimi, təhsil idarəsinin rəisi, su idarəsinin rəisi dindirilmək üçün çağırılıb. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 40 saylı Kəpəz 2-ci seçki dairəsindən namizəd Starə Zeynalova və digərlərinin müraciətinə baxılıb. Mərkəzi Seçki Komissiyasının katibi Arifə Muxtarova bildirib ki, namizədlər müraciətində dairə seçki komissiyasının seçki ilə bağlı qərarının ləğvini istəyib. Araşdırma ilə bağlı şikayətçilərlə əlaqə saxlanılıb, araşdırma nəticəsində yalnız bir seçki məntəqəsində pozuntular aşkar edilib. Digər məntəqələr üzrə isə pozuntuların müəyyən edilmədiyini qeyd edib. Bununla əlaqədar bir məntəqədə səs vermənin nəticələri etibarsız sayılmalıdır. İclasda həmin dairənin 8 saylı məntəqəsi üzrə səs vermənin nəticələrinin etibarsız hesab edilməsi məsələsi müzakirəyə çıxarılıb və qəbul edilib. Cəmi bir məntəqə üzrə nəticənin ləğv edilməsi isə dairə üzrə ümumi nəticəyə təsir etməyib. Azərbaycan Respublikası Prezidenti Administrasiyasının vətəndaşların müraciətləri ilə iş şöbəsinin müdiri Süleyman İsmailovun rəsmi mətbuatda dərc edilmiş məqaləsində müraciətlərin çox olmasının həm obyektiv, həm də subyektiv səbəblərinin olduğunu bildirib. Vətəndaşlar yerli qurumlarda həll olunmalı, yaxud izahat vermələri olduqları məsələlər barəsində Prezident Administrasiyasına yazmaları narahatlıq doğuran məsələlərdən biridir. Əhalinin hər 1000 nəfərinə düşən müraciətlərin sayının real mənzərəni əks etdirən bir göstərici olduğunu nəzərə alsaq, deməliyik ki, Naftalan, Yevlax, Ağstafa, Ağsu, Astara, Beyləqan, Bərdə, Cəbrayıl, Gədəbəy, Göygöl, Kəlbəcər, Laçın, Lerik, Masallı, Sabirabad, Şəmkir, Ucar, Yardımlı, Zəngilan, Zərdab, digər şəhər və rayonlarda bu rəqəm daha yüksək olub. Prezident administrasiyasının daxil olan müraciətlərin hər tərəfli öyrənilməsi və onların yaranma səbəblərinə aşkarlanması və yerli icra hakimiyyəti orqanlarında vətəndaş müraciətlərinə baxılması, həmçinin qəbulların təşkili ilə bağlı müvafiq tövsiyələrin verilməsinə imkan yaradır. Onu da qeyd edək ki, 2019-cu ildə Prezident Administrasiyasına daxil olmuş müraciətlərin 67,9% ərizə, 31,8% şikayət, 0,3% isə təklifdir. Bərdə İdarə Etmə və Texnologiya Kollecinin direktorunun qanunsuz hərəkətləri barədə daxil olmuş məlumatlar əsasında Təhsil Nazirliyinin əməkdaşlarının iştirakı ilə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən təxirə salınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Bu tədbirlərlə kollecin direktoru Xaləddin Ələkbərovun və həmin kollecin direktor mavini İlqar Dursunovun vasitəsilə tələbələrin qış imtahan sessiyasından müvəffəqiyyətlə keçməsi, dərslərdə iştirak etməyənlərin davamiyyətinin nizama salınması, tələbələrin aylıq pul müqabilində dərslərdən buraxılması, digər təhsil müəssisələrindən köçürülməsi və s. hallarla bağlı kütləvi şəkildə rüşvət alınmasına əsaslı şübhələr müəyyən edilib. Cinayət işi üzrə hər tərəfli tam və obyektiv istintaq aparılmasının təmin etmə məqsədi ilə Bərdə İdarə Etmə və Texnologiya Kollecinin direktoru Xaləddin Ələkbərovun və direktor mavini İlqar Dursunovun xidməti otaqlarında məhkəmə qərarı ilə axtarış aparılıb. Kollecin tələbələrinə məxsus tələbə biletləri və diplomlar, tələbələrdən alınan müxtəlif məbləğlərdə pul vəsaitlərinə dair qeydlər
və iş üzrə digər əhəmiyyətli sənəd və əşyalar aşkar edilərək götürülüb. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların hər tərəflə araşdırılmaqla təqsirli şəxslərin və həmin şəxslərin qanuni mənafelərini pozmuş olduqları kollec tələbələrinin tam müəyyənləşdirilməsi, habelə vurulmuş siyanın ödənilməsinin təmin olunması istiqamətində zəruri istintaqa əməliyyat tədbirləri davam etdirilir. Bu dəfə polis 2 nəfər prokurorluq əməkdaşları ilə birlikdə gəlmişdi. Bir saatdan artıq söhbət etdiyi prokurorluq əməkdaşları məsələnin Niderland Krallığının baş prokurorunun göstərişi əsasında araşdırıldığını, bu iddianın ciddiliyinə inanmaq üçün əllərində bəzi əsaslar olduğunu bildirdilər. Əməkdaşlar bağçaya gedən az yaşlı övladlarımın artıq xüsusi nəzarətə götürüldüyünü, şəxsimlə bağlı başqa təhlükəsizlik tədbirlərinin də görülməsində mənə və ailəmə yaxından kömək edəcəklərinə söz verdilər. Bu fikirləri Azərbaycana olan mühacir Türkel Əlisoyun fevralın 19-unda yaşadığı və gələrkən təhlükəsizliklə bağlı Niderland polisinin təlimatından sonra Facebook səhifəsində yazıb. Polis əməkdaşları bildiriblər ki, onlarda Əlisoyun və daha 9 nəfərin həyatına qəsd hazırlanması ilə bağlı etibarlı mənbədən alınmış məlumatlar var. Polis adı çəkilən şəxslərin maksimum ehtiyatlı davranmalarını tövsiyə edib. Bunlar Qənimət Zaidov, Emin Əhmədbəyov, Türkel Əlisoy, Leyla Yunus, Arif Yunusov, Sevinç Mirzəyeva, Arif Məmmədov, Orduxan Timirxan, Qabil Məmmədov, Vidad İskəndərlidir. Əlisoy onda yazıb ki, polis fevralın 19-unda ondan konkret şübhələndiyi adamların olub-olmamasını, Avropada kimlərlə yaxın ünsiyyətinin olduğunu, onlara nə qədər etibar etdiyini, fəaliyyətini dayandırmaq haqqında düşünüb-düşünmədiyi kimi məsələlər haqda soruşub. Və sonda qeyd edək ki, Türkel Əlisoy 2015-ci ildə Azərbaycandan mühacirətə gedib. O, xaricdə fəaliyyət göstərən Azərbaycan Saatı İnternet Televiziya proqramının aparıcısıdır. Əlisoy Azərbaycan hökumətini və hökumət üzvlərini kəskin tənqidi verilişləri ilə tanınır. Rəsmi Bakı jurnalistin yazdıqlarına hələ şərh verməyib.